Değerli müştərilərimiz, növbəti ikili dəsti sizə təqdim edirəm qızlar. Bu modelimizdə bizdə satışda olub, gələn kimi qutarıb, çəkiliş eləyə bilməmişik. Dünən yenidən aldıq, məhdud saydadır. Sizə bax göstərirəm bu modelimizi də. İkili dəsti qızlar. Bax belə bir ikili dəsti. Özünün altında maykası var. Mayka dartılan parçadır. Maykanın üstündə bax belə çox gözəl printi var. Yuanda heç bir şey olmur buna. Artıq müştərilərimiz alıblar. Üstündən də çox sərin, sərin, çox sərin. Bax belə yaxından göstərir parçanı. Belə bir kardiganı var. Qolları bax belədir. Yumuşaq qızlar pambıq. Çox gözəl belə sərin parçadır. Tək maykanı da giyə bilərsiniz. Uzun bax belə modeldir. Şalvar üstü cibləri var qızlar. Yaxından parçanı bir də təqdim edirik sizə. Çox sərin, pambıq, yumuşaq parçası var. Və ağ rəngi var qızlar. Ağı da çox gözəldir. Müştərilərimizin